Aziz Azerbaycan Türk milleti və sevgili Araznews müxatibləri, başqa bir reportaj proqramında hamınızı xoş gördük. Bugünkü reportaj proqramında Azərbaycan Milli Dirəniş Təşkilatının sözcüsü Sayın Babək Çələbiyanın xidmətindəyik. Sayın Babək Çələbiyanı ilə Azərbaycan Milli Dirəniş Təşkilatının bəzi təməl məsələlərini və habelə Azərbaycan Milli Hərəkətinin bəzi təməl məsələlərini Azərbaycan Milli Dirəniş Təşkilatı bu konularda, bu haqlarda nə düşünür, hədəfi nədir, stratejiləri nədir, yol xəritəsi nədir, onları danışmaq istəyirik Sayın Babək Çələbiyan ilə. Babək bəy, sizi xoş gördük, xoş gəlmiş proqrama. Salam Məcid bəy, mən də bu vasitə ilə sizi və əziz Azərbaycan millətini salamlayıram. Çox xoş gördük təkrardan. Təşəkkürlər. Babək bəy, istəyirəm öncəliklə Azərbaycan Milli Dirəniş Təşkilatının məramnaməsindən sizə suallar verəm. Birinci xüsus məramnamədə geçir ki, Azərbaycan Milli Hərəkəti Gülüstan və Türkmənçay əhdnamələri ilə, anlaşmaları ilə başlayıbdır. Bunun dəlili nədir? Niyə biz düşünürük ki, bu hərəkət o əhdnamələrlə başladı? Bilirsiniz ki, genəldə İranda və Güney Azərbaycanda türklər min il və min ildən çox hakimiyyətdə olublar. Ən son türk dövləti Qacarlar olubdur və Qacarların son zamanlarında, yəni 1818 və 1828-də demək ki, Qacar və Rus savaşları sonucunda Azərbaycan torpaqları ikiyə bölünübdür. Və o gündən bu günə Azərbaycanlar quzeydə və güneydə zaman-zaman birləşmək üçün və bütövləşmək üçün mücadilə aparıblar və məhz ona görə də Azərbaycan Milli Hərəkəti 1818 Gülüstan və 1828 Türkmənçay müqaviləsindən dayanır. Çox gözəl. Deyirsiniz ki, yəni o tarixdən bəri bir milli və duyğusal bir qırğınlıq var və o qırğınlıqla bərabər ortaya çıxan bir aydınlaşma və oyanışma. Yəni, o gündən bu günə Azərbaycan tarixi ərazisi ikiyə bölünübdür. Yəni, bir hissəsi quzeydə qalıb və digər hissəsi güneydə. Doğrudur. Babək bəy, məramnamədə belə bir cümlə geçir ki, bizim bu dəqiqə Azərbaycan Milli Dirəniş Təşkilatının mücadiləsi Türk milliyyəti və Azərbaycan vətəni üzərinə quruludur. Bu iki təməl üzərinə qurulubdur. Və stratejisi və gələcəyə baxışı da dövlətləşmək, bütövləşmək və millətləşmək stratejiləridir. Bu nə deməkdir? Türk milliyyəti və Azərbaycan vətənini öncəliklə mənə və müxatiblərimizi açıqlaya bilirsiniz? Bilirsiniz ki, Azərbaycanlılar mübariz və vətənsevər və millətsevər millətdir. Buna görə də əgər baxsaq keçən yüzyıldə məşrutiyyət dönəminə bu günə baxdığımızda zaman-zaman Azərbaycanlılar öz vətənini, milliyyətini qorumaq üçün mücadilə veriblər. Məşrutiyyət Səttarxan hərəkatı, ondan sonra Xiyabanı hərəkatı olubdur. Ara sıra Lahut hərəkatı ya Pişəvəri və sonuncu da olub Şəriət Mədarı və ən sondakı Azərbaycan Milli Hərəkəti indiki mücadilə verir. Və bunların hamısına baxdığımızda bir məsələyə diqqət etməmiz lazımdır ki, keçmiş bu yüzyıldə məələsəf bu vətən anlayışında Azərbaycan mübarizləri, böyük səhvləri olubdur. Yəni, İranı genəldə vətən olaraq sahiblər. Amma Azərbaycan Milli Hərəkəti sadəcə Azərbaycanı vətən olaraq qəbul edir. Yəni, İranı genəli bizim üçün vətən deyil. Və Azərbaycan Milli Dirəniş Təşkilatının strategisi, o cür siz də buyurdunuz, millətləşmə, dövlətləşmə və bütövləşmə. Bu, o deməkdir ki, biz ilk sırada gərək biz bir millət olaq, sonra bir dövlətə sahib olaq və ən sonunda parçalanmış tarixi ərazilərimizi birləşdirək. Çox gözəl. Deyirsiniz ki, müasir tariximizdə bəzi borhələrə rəğmən biz Azərbaycan vətənini mənimsəyirik, Türk milliyyətini mənimsəyirik və bu iki təməl ətrafında öncə millətləşmə şuuruna varmalıyıq, sonra dövlətimizi qurub, sonra da parçalanmış vətənimizi qorumalıyıq.
Aynı şəkildə Babək bəy məramnamədə belə bir cümlə geçir ki, parçalanmış yurdumuzun bütövləşməsinə imkan və zəmin yaradılmalıdır. Yəni gələcəkdə Azərbaycan Milli Dirəniş Təşkilatının belə bir görüşü, belə bir perspektivi var ki, bu parçalanmış yurdumuza bütövləşmə imkanı yaradılmalıdır. Bu necə yaradılacaq? Bu nə şəkildə olacaq? Bilirsiniz ki, o cür ki, ilk sualda buyurdunuz, yəni Gülüstan və Türkmənçay müqaviləsindən sonra Azərbaycan iki parçaya bölündü, Güney və Quzey. Quzey hissəsi Rus Tezar çərçivəsində və Güney də İran adlanan ölkənin çərçivəsində. Və burada baxdığımız Güney Azərbaycanda İran sistemi tərəfindən parçalanıb. Yəni, baxdığımızda indi sadəcə iki ustanın üstündə Azərbaycan adı vardır. Biz ilk aşamada Güney Azərbaycanı birləşdirməliyik. Nə demək? Yəni, Güney Azərbaycanda istər Həmədan olsun, Kərəci olsun, yəni indi Əlborz adlanan ustan olur, Zəncandı, Ərdəbildi, bunların hamısı Güney Azərbaycandır. Və burada o milli şuur yarandıqdan sonra və o birlik yaratdıqdan sonra ikinci aşamada da Quzey və Güneyin birləşməsini düşünürük. Təbii ki, yəni biz 200 illik bir ayrılıqdan söz gedir. İstər istəməz bu 200 ildə onlar Rus egemenliyi çərçivəsində yaşayıblar və Güneydə İran adlanan ölkənin tərkibində olublar. Yəni nisbi də olsa bir sıra yəni oradakı o düşüncə baxımından da bir fərqliliklər vardır. Bunların hamısını çözmək üçün ilk, yəni Güney Azərbaycan özü müstəqil olmalıdır və ondan sonra da bir sıra bir takım işlər, məsələn, ilk aşamada bir gömrükləri azad etmək olar ya bir konvansiyon federasyon şəklində bu əvvəldə bir vahid yaratmaq olar. Yavaş-yavaş bunu addım-addım bir vahid Azərbaycan dövlətdə qurmaq mümkündür. Doğrudur. Babək bəy, siz burada Azərbaycanın bütövləşməsindən danışırsınız və istiqlaldan danışırsınız. Aynı zamanda Azərbaycan Milli Dirəniş Təşkilatının məramnaməsində öz müqəddəratını belirləmək haqqından danışılır. İndi burada bu sual zehinə gəlir ki, əcəba Azərbaycan Milli Dirəniş Təşkilatının hədəfi istiqlal mıdır? Yoxsa xalqın öz müqəddəratını, yəni həqqi təyini sərniveş və self-determinasyon haqqının dalısıcamı Azərbaycan Milli Dirəniş Təşkilatı? Bu ikisini bir arada necə açıqlamaq olur? Bilirsiniz, bu iki qavram çox ziddiyyətli bir qavram deyil. Azərbaycan Milli Dirəniş Təşkilatı ki, self-determination of right ya bu milli müqəddəratı belirləmək haqqını savunur. Bu o deməkdir ki, yəni Azərbaycan milləti gərək öz müqəddəratını belirləmək üçün o haqqı əldə etsin. Və bu o demək deyil ki, biz federalçıyıq, yox, istiqralçı. Yəni, bu heç birisiylə də tənavuzda deyil. Mən şəxsən özü biz istiqlal düşünsəm də, amma biz gərək bu seçənəyi xalqımıza sunaq. Yəni, biz zəmin yaradaq, öz fikirlərimizi ortaya qoyaq. Digərlər də gəlsin, öz fikirlərini ortaya qoysun, biz istiqlalı savunuruq. Başqaları da əgər bu fikirlərin ziddilər də öz fikirlərini ortaya qoysunlar. Amma bizim amacımız odur ki, bu haqqı millətimizə sunaq. Hər kim, olar ki, istiqlalısıdır, olar ki, bununla da qarşıdır, gəlsin, öz fikirlərini bəyan etsin. Və millətimiz bir demokratik şəkildə öz rəylərin versinlər, istərlər müstəqil olsunlar ki, bizim istəyimiz də odur. Yəni, bir özgür Güney Azərbaycan və sonuçta bütöv Azərbaycan dövlətini qurmaqdır. Və ya bizdə müxalif olan insanlar da var, onlar da fikirlərini söyləsin. Əgər millətin rəyini qazana bilirlərsə, o bəlkə millət onlara rəy verdi. Yəni, biz əgər istiqlal istəyirik ya başqa fikirdəyik, öz fikrimizi millətimizə dayatmamalıyıq. Demokratik bir şəkildə bir zəmin yaratmalıyıq. Millət öz sözün özü desin və öz müqəddəratın özün desin. Və indi baxdığımızda bizim millətin müqəddəratını Tehran belirləyir. Və onlar istədikləri adayları gətirir, istədikləri kandidatları. Ora qoyurlar, millətin yəni, tam şəkildə seçmək haqqı yoxdur. Doğrudur.
Yəni mən belə anlayıram ki, bizim Azərbaycan Milli Dirənç Təşkilatı olaraq xalqımıza seçənəyimiz, xalqımıza önərimiz, pişnadımız istiqlaldır. Amma bunu da millətimizin öz intixabına sunmalıyıq və millətimiz özü qərar verməlidir ki, istiqlal mı istəyirik, yoxsa başqa bir şey mi istəyirik? Ona millətimiz qərar verəcək. Təbii. Çox gözəl. Babək bəy, məramnamə ilə bağlı son bir sual daha vermək istəyirəm sizə. Məramnamədə sivil və mədəni mücadiləyə inandığımızdan söz edilir. Yəni, şiddətdən, xuşunətdən uzaq və sivil mədəni mübarizə yöntəmlərin mənimsəndiyindən söz edilir. Onun yanında amma məşru müdafiə haqqından, məşru savunma haqqından söz edilir. Bunların anlamı nədir? Bunu necə açıqlayırsınız? Biz genelde Azərbaycan Milli Hərəkəti bir sivil, yani şiddətdən, xuşunətdən uzaq bir hərəkətdir. Əlbəttə ki, Azərbaycan Milli Dirəniş Təşkilatı da özün Azərbaycan Milli Hərəkət çərçivəsində tərifləyibdir. Və biz də bu sivil, qeyri-xuşunətamiz və yəni müsalimətamiz bir yola inanırıq. Və bunun yanında biz haqqı dəfa məşru da biz savunuruq. Yəni, bu o deməkdir ki, əgər biri ya biriləri bizim tarixi ərazilərimizə göz dikibsə və ya bizə hər hansı Azərbaycanın torpaqlarını, yəni Güney Azərbaycanın hər hansı bir tərəfindən biz təhdid hiss eləsək, özümüzü savunma haqqı özümüzə savunma haqqı məşru bilirik və bu da təbiidir. Yəni hər bir millət öz torpağını, öz millətini qorumaq üçün bu işə əl ata bilər. İndi bilirsiniz ki, Batı Azərbaycanda bir sıra yəni terror örgütləri bizim torpaqları göz dikmiş bir zaman-zaman bunu təkrarlayırlar və biz bunları göz önünə alaraq ona görə də haqqı dəfa məşrunu biz ortaya qoymuşuq. Yəni onlar hər hansı bir yanlış hərəkət etsə ona qarşılıq verməyə hazır olmalıyıq. Çox sağ ol Asbabək bəy. Təşəkkür edirəm dəyərli açıqlamalarınızdan və fikirlərinizdən dolayı. Bugünkü proqramda məramnamə ilə ilgili, direniş təşkilatının məramnaməsi ilə ilgili sizə suallar yönəltdim. Başqa bir reportaj proqramında da ümumi suallar və Azərbaycan Milli Hərəkətinin ümumi məsələləri ilə bağlı inşallah vaxtınızı alıb və sizinlə bir daha müxatəblərimizin qarşısına çıxacaq inşallah. Əziz Türk milləti və dəyərli Araznews müxatəbləri, başqa bir reportaj proqramında bizə eşlik elədiyiniz üçün çox sağ olun, əsən qalın.